Nazirkan xanım, bir neçə gün öncə Azərbaycanın əsas müzakirə mövzusuna çevrilən üç xanımın soyunaraq rəqs etməsi və demək olar ki, ölkədə hər kəs bu mövzunu müzakirə etdi. Kimisi bu videonu çəkəni, kimisə paylaşanı, kimisə bu xanımları tənqid etdi. Ümumiyyətlə, bu məsələnin kökündə nədə yanır? Məsələnin kökündə yəqin ki, bir neçə amillər dayanır. Yəni, biz təkcə bir amili deyə bilmərik. Bu, hər kəsin bu işdə özünə görə məsuliyyət payı var. Yəni, o insanların məsuliyyəti ondan ibarətdir ki, məsələn, onlar bu özlərinin əxlaqa zidd addımlarını əgər dörd divar arasında etsəydilər, yəni heç kimi görmədiyi şəkildə, bu yalnız onların belə deyək də, vicdanı, şəxsi məsuliyyəti, tərbiyə məsələsi ilə məhdudlaşa bilərdi. Amma bu məsələləri ictimailəşdirəndə artıq bu həm də bir cəmiyyətin diqqət mərkəzində olan məsələ olur və cəmiyyətə də müəyyən təsiri olan bir problem olur. O baxımdan artıq məsələnin ictimailəşdirilməsi əlbəttə ki, onların məsuliyyətsizliyidir, cəmiyyətə hörmətsizliyidir. Cəmiyyətin buna qaldı ki, o maraq göstərməyi, bu da məncə doğru yanaşma deyil. Çünki həyatda hər cür insan var, hər cür tərbiyəyə, əxlaqi keyfiyyətlərə malik insanlar var və cəmiyyət nədənsə bəzən elə bir qlobal məsələ olur ki, o bizim birbaşa həyat tərzimizə, həyatımıza, rifahımıza, təhlükəsizliyimizə, yəni bizim demək olar ki, bütün həyatımızın bütün sahələrinə təsir edən bir məsələ olur. Cəmiyyət heç o məsələləri o qədər belə aşağıtajla qarşılamır, heç o qədər müzakirə obyektinə çevirmir, amma kimlərinsə, yəni belə deyək də, şəxsi həyatı ilə bağlı məsələni bu qədər belə geniş müzakirə eləyirlər. Bunun özü də normal deyil, yəni. Ümumiyyətlə, ölkədə son vaxtlar gənc qızların bu cür əyləncə formasını seçməsi, oğlanların eyni zamanda seçməsi, hər heç bir sevdir ki, ölkədə bu cür hallar ən azı gündə bir-iki dəfə baş verir. Amma müəyyən qapalı məkanlarda hətta bəlkə daha çox baş verir. Amma bəli. Sizcə Azərbaycan üçün normal haldır bu? Xeyr, qətiyyən normal hal deyil. Çünki pafosdan uzaq olsun, amma həqiqətən də biz əsrlər boyu bizim milli mənəvi dəyərlərimiz onunla fərqlənib, üstünlüyü ondan ibarət olub ki, digər xalqlar, digər sivilizasiyalar qarşısında, hətta indiki qloballaşan dünyada belə biz öz mədəniyyət belə deyək də, o ailə dəyərləri, tərbiyə, yəni bu məsələlərdə qadınların, yəni əxlaqlı, xüsusən də qadınların davranışında əxlaq kodeksinin çox belə möhkəm bir olması bu bizi bir çox haqlardan nümunəvi olaraq fərqləndiribdir. Bizim öz, məsələn, müqayisə eləyirəm də bu faktı ki, ermənilərin, məsələn, mədəniyyətində bu yoxdur. Onlar öz qadınlarından daima ən əxlaqsız bir şəkildə istifadə ediblər. Hələ bu barədə Friedrich Engels də yazıb ki, onlarda qədim deməli dövrlərdə, yəni bilirik ki, dövlətləri olmayıbdı, səpələnmiş bir xalq olub. Onlar harda yaşayırdısa, onların məbədlərində, yəni məbədə gedirdilər, dayanırdılar məbədin qarşısında və qadınlar üzr istəyirəm, əxlaqsızlıq eləməklə pul qazanırdılar. Hələ ən belə deyək də, ən qədim o peşə sayılan o ilk olaraq o xalqda olubdu. Və onlar ondan həm məbədə yardım eləyirdilər, həm də özləri üçün cəizlik toplayırdılar. Yəni, bunların o dırnaqarası mədəniyyətində bu, deməli, bir adətdir, bir qəbul olunmuş bir həyat tərzi olubdur. Yəni, onlar öz qadınlarından daima öz siyasi məqsədləri üçün istifadə ediblər. Günün bu gündə ən nümunəvi belə deyək də, Kim Kardashian bilirik ki, yəni siyasi proseslərdə bundan istifadə edirlər, öz saxta təbliğatları üçün və s. Yəni, bu, biz bax, o, bir misal çəkdim. Onlardan, digər bəzi xalqlardan, bax, bu əxlaqi, Azərbaycanlarda isə belə hal heç vaxt olmuyor. Bizdə həmişə buna pis baxıblar, qınaq obyekt olubdur. Yəni, bizim tariximizdə belə hallar olmayıb. Ən azından biz bunu qəbul eləməmişik xalq olaraq. Amma bu gün belə olmağı çox təəssüf ki, bizdə qloballaşan dünyada nədənsə yaxşı şeyləri yox, ancaq belə deyək ki, də belə negativləri götürür bəzi insanlar. Təəssüf doğrucu haldır. Daha bir müzakirə sağlamlarınızı isə Vüqar Sədanın oxuduğu Kazbekə Şeybasın canlı mahnısı oldu. Və bu mahnıdan sonra, musiqidən sonra ona bir ay həbs cəzası verildi. Sizcə musiqiyə görə, yaradıcılığa görə həbs olunmalıdır mı insan? Biz ilk əvvəl yaradıcı insan, yaradıcılıq, musiqi, incəsənət bu bəşəriyyətin insanların mədəniyyətinin artırılmasına, tərəqqisinə, gözəl xoş hisslərin yaranmasına, bax, bunlara xidmət eləməlidir. O tərbiyənin pozulmasına xidmət eləməməlidir. Yəni, hər bir incəsənətin məqsədi nədir incəsənət növünün? Yəni, insan, məsələn, kino, teatr, musiqi,
insanlarda gözəl duyğular aşılamaq, gözəl fikirlər təlqin eləmək, insanın mədəni səviyyəsinin artırılması. Çünki insan normalda bir bioloji varlıqdır da. Onu sosiumun belə deyək də bir mərkəzinə çevirən, sosial varlığa çevirən nədir? Həm də mədəniyyətdir. Onu üzr istəyirəm, heyvandan fərqləndirən insanın düşüncə tərzi mədəniyyətidir. Və istənilən incəsənətin istənilən sahəsi də buna xidmət etməlidir. Amma o insanlara pis bir şeylər tövsiyə eləyirsə, ki incəsənətin burada çox böyük rolu var. Yəni insanlar hətta bir mahnıya qulaq asıb narkotikanın təsirinə düşə bilərlər. İntihar eləyə bilərlər. Xatırlayırsa, məsələn, Türkiyədə Murat Kəkilinin bir mahnısı vardı, bu axşam ölürüm. O mahnıdan sonra nə qədər insan intihar eləmişdi. Rock musiqisinin özünün, məsələn, müəyyən orada çağırışlar var da, bəzi limitlər, o hard rock deyilən bir şeylər var. Yəni, rockun özündə, nə bilim, cazıb uzun illər qəbul eləmirdilər. Hollywood filmlərinin özündə müəyyən məsələlər var. Yəni, incəsənət, ümumiyyətlə, yəni yaxşı təbliğat vasitəsi olmalıdır, yoxsa ki insanlara tərbiyəsizlik aşılamaq, nə bilim, onları belə. Mən indi onu deyə bilmərəm nə qədər haqlı. Yəni həbsdə məncə həbsdə olmaya da bilərdi. İstatlarla bağlı imzalı fərmandan sonra sizcə yenidən Qarsada bir aylıq həbs verilərdi yoxsa? Sadəcə bu sualı qısa cavab istəyirəm. İndi açılım prosesi gedir. Azərbaycanda görürük ki, yəni cəzanın humanistləşdirilməsi məsələsinə xüsusi diqqət yetirməyə çağırış var. Ondan sonra çalışırlar ki, cəmiyyətlə dövlətin münasibətləri yeni bir mərhələyə gəlsin. Məncə həbs olmağına ehtiyac yox idi. Çünki bir xəbərdarlıq eləməyə, yaxud da inzibati bir cərimə ilə, hansısa formada bir, bəlkə bir müəyyən, məsələn, lap bir aylıq efir qadağası ola bilərdi. Hansısa bir formada, yəni, xəbərdarlıq olardı. Amma azadlıqdan məhrum eləmək o daha ağır cəzadır məncə. Yəni bir mahnıya görə. Bu da insanın öz fikridir də, o ifadə edib fikrini. Məncə ehtiyac yox idi.